Gidip kimisi kapsın 5 defa döyürsen. Deyirsem ay patsa ay kardeş 5 mat verebilirsen. Deyir ki 5 defa elleştirin verim. 5 kapıdan ikisini döyersen karşılıksız Allah hatırına sənəsə eləyər. Kadın pozğunçuluk eləyəndə qınıyırlar. Niye qınıyırsınız ki? Kadın o pozğunçuluğa çəkəndə sizsiz də. Qadın səninlə gəlib deyəndə ki, pula bu qiymətə çıxıram. Sən də denə ki, mənim namusum, qriyyətim onu götürməz. Gedişinlə məşğul ol. O da məcbur olub, ev süpürgəçi eləyəcək, qab yuyacaq, onu eləyəcək, bunu eləyəcək, namusu ilə uşağına, evladına baxacaq. Sonra da qadınları qınıyırsınız. Qız oğlanla öpüşdüyünə görə qızı tərbiyəsiz bilirsiniz. Qız divarla öpüşmür ki, mən marojna ilə öpüşmürəm ki, oğlanla öpüşürəm də. Qızı da pusyola çəkən bəzi kişicilərdir də. Öpürsünüz. Sevirsiniz, başını alladırsınız, kıza ümid verirsiniz, her şey edirsiniz, sonra dedirsiniz, sən yaxşı kız olsaydın, bir aya məndən bu hərəkətləri eləməzdin. Sən yaxşı oğlan olsaydın, onu ona vadar eləməzdin. Ağzında deyirsən ki, qadın ağlı, quş ağlı. Nə bişirmisən? Atom başın, Mədinə, atom başın. Söz danışıram, pişirmək yeri deyil burada.